İbn Qeyyim rahimehullah öz İddətus Sabirin adlı kitabında buyurur ki, məstu'inə alə ət-təxallus minəş-şər bimislil-bu'd an əsbəbihi və məddanihi. Yəni insan şərdən, yəni xilas olmaq istəyirsə, yəni şərdən onun səbəblərindən uzaq olmaq kimi başqa bir kömək edici vasitə ilə uzaq olmamışdır. Nə deməkdir bu? Yəni insan şərdən təxallus olmaq istəyirsə, yəni şərdən qorunmaq istəyirsə, şərdən uzaq olmaq istəyirsə, mütləq və mütləq onun səbəblərindən, yəni o şərri gətirən səbəblər ki var, hansı ki o təxmin edir, o ehtimallardır şərə, ondan uzaq olduğu kimi, yəni onun səbəblərindən uzaq olduğu kimi başqa bir şeylə xilas olmamışdır deyir. Yəni başqa bir kömək edici şeylə xilas olmamışdır. Yəni ən böyük şərdən uzaq olmağa kömək olan şey al-bu'd an asbabihi. Onun səbəblərindən uzaq olmaqdır. Yəni o səbəblər ki var, şərrə gətirən, şərrin hasil olması üçün səbəblər ki var, ondan uzaqlaşmaq deyir, ən böyük kömək edici vasitədir ki sən o şərdən xilas olasın. Amma bu məsələ çox mühüm və çox dəqiq olan bir məsələdir. Bunu İbn Qeyyim rahimehullah İddətus Sabirin kitabında zikr edir. İhlasla.com saytı tərəfindən təqdim olundu.